Əli, necəsən? Yaxşıyam, sağ ol, çox sağ ol. Və səndən bəzi suallar verəcəm. Sən demir, Azərbaycanın tanınmış bloqerisən. Onu qoy qırağada, cəmat. Yox, heç qoyma qırağa. Təbii ki. Dar, belə deyək, dar dairələrdə geniş şəkildə tanınmış bloqersən sən. Dar dairələri, ondan lazım. Hə, və bəzi insanlar haqqında sənin fikri soruşacağım, başqa bloqerlər haqqında. Sən nə fikirləşirsən? Mən birincisi Turxan Qarışqa. Turxan Qarışqa, Turxan Qarışqa mən özüm anti-bloger. Yəni o bizim blogerlərin elədiyi işi Turxan gəldi tam başını əksin eləməyə. Rekordları qırdı, xeyli oxundu filan. Amma yəni ona qədər görülən blogerlər nə iş görürsə Turxan gəldi hamısı əksin elədi. Məsələn, əvvəlkilər söymürdülər, takip belə stiliz adı gözləyib yazırdılar. Turxan gəldi, başladı heç nə bilim, baş hərfləri qoymamağa və yaxud da paragraflara bölməməyə, açıq-açıq mətndən və məşhur oldu. Yəni, bu anti-bloger. Etibar Salmanlı. Belə deyək də, əgər Namiq Qaraçıxoğlu meyxana üçün kim idisə, etibar da blogerlik üçün o oldu. Yəni, məsələn, Namiq qədər meyxanaya kim qulaq asırdı, ancaq xeyridarları, kimin başı çıxırdı, meyxana deyənlər özü, dar qruqda. Namiq Qaraçıxoğlu gəldi, onu elə dedi ki, məsələn, başladılar meyxanaya ailəvi qulaq asmağa və yaxud əvvəllər heç meyxananı xoşlamayan adamlar meyxanaya qulaq asdı. Elə bir etibara qədər də blogerlərin bir çevrəsi var idi. Yəni, bir qrup ancaq yazırdı, bir qrup oxuyurdu. Etibar gələndən sonra başladı elə yazmağa ki, həm onu yazanların sayı artdı, başqa təzə adamlar yazmağa başladı. Həm də oxuyanların sayı artdı. Yəni, əvvəl blogerçilik, bloqları tutaq ki, oxuyurdusa müəyyən bir qrup adamlar, indi belə bloqlar kütləvi oxunmağa başladı. Yəni, belə deyək, xalqın malı oldu. Arzu Qeybulayeva. Arzu, belə deyək də, Arzu belə skandalla gəldi bloqçuluğa. Mənim yadımda onun birinci yazısını hamı e-maillə paylaşırdı ki, baxın, belə bir adam peyda olub internetdə. Məsələn, həm yazıb ki, Bakı, İstanbul, London, vergül Azərbaycan, yəni hər üç şəhər Azərbaycana qatırdı. Sonra da ilk yazısında yazılmışdı ki, 8 milyon qoyun, yox, yazmışdı ki, bu millət, bu 8 milyonluq millət hamısı qoyundurmu? Axı, belə bir söhbət və birdən-birə partladı. Yəni, girən kimi mövzuya, yadıma gəlir ki, 2 yazı yazmışdı. Bir yazısı olmuşdu, sırf belə siyasi, belə çox belə dəhşət bir yazı. İkinci yazısı olmuşdu, trufel göbələklərində peyda olan saxtalar. Yəni, yazmışdı ki, birində yazmışdı, ay, bu hökumət belə. İkinci yazmış ki, ay cəmaət, trufel göbələklərin saxtaları çıxıb aldanmayın. Həm də özü də qəşəng qızdır, belə çox, həm yazısı stili də çox gözəldir, həm mənəvi gözəllik, həm fiziki gözəllik, həm ədəbi gözəllik, üçü birində. Nigar Fətəli. Nigar da çox gözəl qızdır, o da çox gözəl yazır. Nigar da belə deyək, birdən-birə gəldi, siyasi yazdı. O da bir sensasiya oldu. Belə o da çox yaxşı blogerdir. Emin Milli. Emin Milli, belə deyək də, əvvəl blogerdir. İndi onun statusu qalxıb, o indi blogerdir, o artıq dissidentdir. Yəni, bir pillə yuxarı qalxıb. Amma Emin Milli, belə deyək də, hələ də deyəsən, bloqun üzərində işləyir, təqdim edəcək yəqin ki, bizə. Görək. Nigar Fətəlini soruşdum. Kim qaldı blogerin? Scary Azeri. Belə deyək də, onu azcına çox tanımırlar. Amma Azərbaycanla maraqlananlar, paşlı hamı onu tanıyır. Çox vaxt adam da bilmir o kimdir, nəçidir. Amma belə də, tabuları yıxan, belə maraqlı yazan, belə şərqlə qərbin qarışığı, belə şərqşünas bloger. Şərqlə qərbin qovuşduğu yer. Hə, şərqşünas bloger. Şərqşünas bloger var? Hə, o, Scary Azeri. Şərqşünas. Şərqşünas, o qədər var ki. Araz Önər. Araz, mən
deyim ki, Azərbaycanda belə deyək də, iki belə çox belə dəhşət bloger var idisə, indiyə qədər gəlib gedənlər arasında, yəni həqiqətən istedadı, filanı və s. Bunlardan biri Araz idi. Çox təəssüf ki, Araz belə deyək də, qətl törətdi, öz bloqunu öldürdü. Yəni necə, məsələn, Gogol 60 əsərlərini yandırmışdı. Kafka. Kafka yandırmamışdı. Hə, yandırmaq istəyirdi. Necə ki, Gogol məsələn əsərlərini yandırdı, getdi. Araz da götürdü öz bloqlarının hamısını bağladı, sildi, dağıtdı, çıxdı, getdi. Yəni mən çox təəssüf edirəm ki, Araz daha yazmır və yazdıqlarını da məhv eləyib. Heç arxivini saxlasaydı, nə bilim, belə deyək. Araz istəsəydi Azərbaycan Dövlətovu olardı. Amma istəmir. Yəni nə işlə məşğul bilmirəm indi. Amma istəmir, mən belə başa düşürəm. Doktor Ravik. Belə deyək də, Doktor Ravik çox belə təzadlı insandır. Və mən deyim ki, məsələn, bizdə iki belə çox yaxşı bloger var idisə, biri Arazdır, biri də Ravik idi. Hə, Arazı deyəndə Doktor Ravik nəzərdə tuturdu ikincisi. Hə, ikinci də o, hə. Yəni çox, düzdür, hamı onunla razılaşmırdı. Çox, məsələn, özü də çox aqressiv yazırdı çox məsələlərdə. Amma belə deyək də, yəni, fikir də fikirdir, yəni razılaşmasaq da, oxumasaq da, yəni qəbul etməliyik ki, çox yaxşı yazırdı və bəzən həddən artıq yaxşı yazırdı. Belə də, o da bağladı bloqunu, çıxdı, getdi, yəni belə deyək. Məsələn, mənə ki, bloqlar kütləviləşəndən sonra bu ikisi bağladılar bloqlarını, çıxıb getdilər. Ruslan Əsəd. Hay, Ruslan, belə də, Ruslan pivəyə çox su qatır. Yaxşı pivəsi var, yəni əgər yazsan, bloq saysaq. Amma yəni suyu da çoxdur, yəni belə deyək, yaxşı pivə bişirəndir, amma yaxşı taverna sahibi deyil də, pivəni suyla verir. O suyu biraz azaltsa, çox yaxşı olur. Araz Bayramov. Hay, Araz Bayramov, valla ondan nəsə desəm deyəcək Əli Qərəzlidir. Yəni ona görə... Yox, dinəndə indi hamı qərəzli, yəni ki, hamı subyektivdir onsuzda da. Araz haqqında deyə bilərəm. Araz da yazır özü üçün. Bəzən yaxşı, bəzən pis, bəzən belə də. Roman Arkadaşvili. Romanın yazılarını son vaxtda görməmişəm. Amma yəni ona da bir şey deyə bilmərəm. Çünki belə çox az yazısını oxumuşam. Rus dilli blogerlərdən məsələn kimi tanıyırsan? Tanıyırsan yoxsa kim haqqında məsələn fikir söyləyə bilərsən? Şahin Murquzov. Oxumuşam. Başqa kim qaldı səncə maraqlı olardı ki, mən onun adını çəkmədim? Mən deyə bilərəm. Əli Novruzov haqqında düşünürəm. Mən buna sazla cavab Bu kiçik ölkənin oğluyam. Mən də az-az uydururam yeri gələndə. Bəs oradan kim qutardı blogerlər? Bir sən də sən çəkdiyin qarış haqqında düşünürsən. Mən Adnan Hacızadə blogerdim-mi? Belə deyək də, siz o məşhur sualda bu Eminlə Adnanın bloqlarının linki hanı? Bizə linkini göndərin. Mən sizdən link tələb edirəm. Yəni ki, yox. Hə. Yəni sual cavabsız qaldı. Belə deyək də, Emin, bir də sən, yəni Adnan, Emin və Adnan, siz video blogersiniz. Azərbaycanda video bloqçuluğa başlayan ilk iki adam sizsiniz. Düzdür, səndə daha professional idi, sən yaxşı çəkirdin, montajı ilə, filanı ilə, çox kreativ. Emin isə telefonu qaldırırdı, çəkirdi və dərhal YouTube-a vururdu. Əslində, iki fərqli stil idi də, biri belə brutalist stil idi, Eminin stili. Sadəcə telefonu götürürdü, keyfiyyətsiz, səs-küyünün içində çəkirdi bir məsələni dərhal vururdu və dərhal da paylaşdırırdı, baxılırdı. Sən otururdun, o üzərində işləyirdin, mən burasını pilk alırdın, məndəliyirdin, elə vururdun. Yəni, iki məncə fərqli üslubdur. Yəni, deməyək ki, profesional, qeyri-profesional. İki tam fərqli üslub. Bir brutalist, bir də perfeksionist. Mehman Hüseynov, bax qaldı Mehman. Mehman həm fotoblogerdir, demək olar ki, həm də video bloger. Mehman da çox Facebookda işləyir. Yəni, Mehmanın, belə deyək də, Mehman da çox kreativdir. Yəni o da anti-bloger saymaq olar. O da anti-blogerdir. Bax, Vəfadır, Orxan Ayıbdır, Turxandır,
Vəfa Hüseynova? Yox, Vəfa Cəfərova. Vəfa Cəfərova, hə. Vəfa, Turxan, Orxan Ayıb, sonra Mehman müəyyən qədər. Yəni bu insanlar özlərinə qədər blogçuluq necə idisə, gəldilər onun tərsinəsini elədilər. Hə, o görə mən bunlara deyirəm anti-blog gedir. İvaşı elə adam qaldı ki, onun haqqında sənin məsəl üçün nəsə fikrin var, mən onu soruşmadım, adını demədim. Əsas baxdıq əsaslara. Kimsə inciyəcək. Ondan ikinci seriya çəkərik. Kim inciyərsə bu videonun altına öz məsəl üçün mənim haqqında niyə demədi? Onu demədim. Kim inciyibsə bu videonun altına şərhlərin yazsın və ikinci seriyada blogger deməli Əli Novruzovun bu haqqda fikirlərini öyrənə bilərsiniz. Çox sağ olun. Bu Fuzer Limonun uzun müddətli çəkən fasilədən sonra növbəti videosu idi. Öpürəm sizi, sağ olun. Çəyim cənnət.